Salam Mülekim Hanım. Salam, hoş geldiniz. Ben brilliant verin zahmet olmasa. Çok sağ olun. Sağ olun. Alo. Sağ ol, yaxşıyam. Ne? Yeni ilə iş tanışmısan? Ha, laf ağlam. Ne iş? Şaxta baba qarqız. Mən nəyəm? Ha, şaxta baba. Ha, yaxşı qutardı. Yaxşı. Yaxşı, yaxşı gəlirəm. Üstümüzden esti külek şen zarafat şirin kelam. Biz mehri bağlayıp biz mehri bağlayıp gelin dostlar diye gülen. Biz mehri bağlayıp biz mehri bağlayıp gelin dostlar diye gülen. Mehri balık saadetti, mehri balık saadetti, saadeti yaşadı biz. Ömür sevgi mehabbetti. Biraz güleyden oyna, abek de ver kaynala. Ne durmuşsan gel oyna, abek de ver kaynala. Gözün aydın gel oyna. Şef geldim şef. Yaxşı da hıllama da yaxşı ne olub? Kulaq as. Sən mənim nəyimsən? Bacın oğlu. Ha onu bildim mi? İşdə sən mənim nəyimsən? Bacın oğlu. İşdə sən mənim nəyimsən? Bacın oğlu. Elə işdə deyirəm sən mənim nəyimsən? İşdə. Qarolçu. Ala qarolçu nədir? Qarolçu ambarda olur. Sən mənim axranamsan, axrana. Bə girib içəridə niyə oynayırsan cəmaatla? Ayıb deyil sənsin? Şef sənə qurban. Sümüyümə düşdü də. Sümüyə düşdü. Yaxşı görün. Mənə bax, bu təşkilatçı var, Canan. Ged onu çağır, dinən gəlsin haqq hesab eləyə yeri. Ha, dayı da, Canan yox, Hicran. Allah, hə, dayı Hicran, ged onu çağır, gəlsin yeri. Mənim gözüm üstə. Yeri. Mənim gözüm üstə, şey. Allah, neyini? Sən ölsən bunun vidna fasonuna bax. Armur götürüb yiyəndə lap çır kaysını oxşayır. Birləşdir ayaqlar bu. Sən ölsə işə düşmüşəm, işə düşmüşəm sən ölsən. Məlim, bayaqdan Rüfət Axundov oxuyur. Bayaq reklamda paylaşmışdı Zeylanda ki, 2022-ci ilə Tarkanla girmək istəyirsə, gəlin burada keçirdin yenil. Gəlmişəm. Hanı qardaş Tarkan? Sən başa düşürəm, qardaş oğlu. Çox yaxşı başa düşürəm. Sən məndən çox yaşayasın yeri gəlsə. Çünki, bax, eyni məsələni mən istəyirdim elə sizlə dərdləşim. Bax, gör nə qədər yığmışam. Tarkan ev, Tarkan İstanbul, Tarkan cin özü, Tarkan yığma söyüş, Tarkan cin, Tarkan İstanbul, Tarkan ev. Yəni, bayaqdan yığıram götürmüş. Bacı da buradadır. Söyüş də söyənmirəm, çox üzr istəyirəm yəni qalmışam. Söyüş demişkən, mamasına yığmışsınız, bəlkə evdə yatıb. Manana deyil ki, bacım Tarkan deyil bu yəni. Manan olsa çerizanatı çağırmaq olar. Ona görə siz hələlidir Rüfət Axundovla idarə edin. Yeri gəlsə Rüfət də qəşək yəni. Lazım olsa əhqablarını da çıxardır, pencəyi çıxardır, fırır eləyir. Yəni şovdursa bu da şovdur. Özümüzünkü də bitər idarə eləyə, amma yəni telefondayım, axtarıram. Axtarıram, taban kimi çağıracam. İndi bir də mənim sualıma cavab ver. Tarkan gələcək bura, gəlməyəcək. Ayıb olar ki, qardaş oğlu, Tarkansız yeni il olar. Söz danıb ki, kişinin ağzından söz çıxar, ayıb olar ki. Ezan mənim. Quş çıldırsan, ayıb deyil, cəmat yanım. Nə də? Ezan mənim, şef səni çağırır. Özünə bir şey olmadı, ha? Şöyrüm qabağımı. Mən bilmirəm, əgər o Tarkan bura gəlməsə, səni Tarkan əvəzi oxuduracam. Yaxşı da, gələcək də, adam sənin yanında dedi da, gələcək.
Dekabrın son günü bize tutup üzünü, dekabrın son günü bize tutup üzünü, dedi üley sözünü. Yeni il gelir yine. Oy, hoş gelmişsiniz Canan Mellim. Canan Mellim ne dersiniz? Hicran Mellim, Erastun Mellim. Erastun Mellim. Ya Erastun Mellim sizsiz. Özür dilerim, siz kim oldunuz? Erastun Mellim. Ben Hicran Mellim. Hicran Mellim, Erastun Mellim. Erastun özünüz. Bəli, Erastun Mellim, siz de Hicran Mellim. Ceyran Mellim, ben bu dəqiqəm o kadar sevincliyim. İnanın o kadar sevincliyim. Benim hele restoranımda bu kadar insan izdihamı olmamıştı. Bir balaca ona göre sevinirim. Bu demektir ki, Erastun Mellim, siz hele de benim için peşekarla işlememsiniz. Bəli, bəli. Siz benim elimde ne işler var? Bu yaxınlarda hatta Cristiano Ronaldo'nun oğlunun sünnet toyunun təşkilatçılığı məndədir. Yani bu oğlandadır. Onlar da sünnet edirlər o taraf. Var adamdır. Özü bilər. Bəli. Artıq pul cib dağıdmır ki, bizim elimizə lazım bu azdır, çoxdur, bəli. Kəsir, kəsbi. Bəli. Əsas pul olsun yani. Canan Məlim. Hicran Məlim, Erastun Məlim. Hicran Məlim, xayiş edirəm, mən o qədər sevincliyəm ki, inansan adları qarışdıram. Başa düşüləndir. Deyirəm, bəlkə işimiz yaxşı gedmişkən, pullar gəlmişkən, bəlkə haqqısa bilin. Pulları görək. Resmen bunun özünün bir enerjisi var. O bəli. Qom olmayan da ruzusu qaçır. İki nəfər lazımdır bizə ki, pul qom olsun. Tam full paket. Bəli, deyin, buyurun. İki nəfər gəldi. Ah. Buyurun. Bax, görünəcə möhtəşəm bir məkandır. Hoşun gəldi. Salam, mələkim. Bayramımız mübarək. Salam. Hoş gəlmişsiniz, xoşbəxt olun. Məlim, mən nişanlıdan gəlmişəm. Zəhmət olmasa bizi ailəvi yerdə əyləşdir. Baş üstə, buyurun. Buyurun. Hə, iki nəfər gəldi. Hicran müəllim. Gəldi iki nəfər. Bacoqlu. Ha, şöv. Bəli. Tam sizə görə, tam ailəvi masa, tam da əyni üzə. Xoşbəxt olun. Görüşürük, görüşürük. Ay qardaş, mən dedim axı ailəvi. Əmi getdi qabağa. Əmi getdi qabağa, qulaq as. Hesablamışam 150 adam 300 manatdan 45 min manat pul edir. Getdi mi qabağa? Necədir, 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 necədir? Dayı, dayı, deyirəm gəl bunun şərəfinə bir də şampan partladı. Ala partladaq da, bugün partladayım, hacan partladacaq. Birləşdirək ayaqları bu. Gel şampanı getir. Dekabrın son günü bize tutup üzünü, dekabrın son günü bize tutup üzünü, dedi yüreği sözünü. Di. Partat, partat bacoğlu, partat. Dayı gitti kabağa, dayı gitti kabağa. Ay ana, gözüm çıktı, ay ana, gözüm çıktı bacoğlu, gözüm. Dayı dayı, ne oldu sana dayı? Gözüm çıktı bacoğlu. Yaxşı sana dayı dayı. Ala belə də. Ala bacoğlu, sən lap quşu gözündən vurursan ki, ha. Dayı dayı, mən sənə deyirəm da, səndə göz var da, sənin üstündə göz var da. Hə, düz deyirsən, mənim üstümdə iki dəyə göz var idi. Birini sən vurdun, çatdın. Birləşdir ayaqlar bu. Get düşündən məşğul ol. Sən ölürsən, gözüm çıktı ala, bayram vaxtı gözüm çıktı. Gözüm çıktı bayram vaxtı, ay ana. Ay ana, gözüm çıxdı. Dağlara qar yağdı bugün. Birinci qar, birinci qar. Hər bir tərəf ağdı bugün. Çölə çıxın, ay uşaqlar. Əyninizi qalın geyin. Qalın geyimsən atdan olun. Ha. Şaxta sizə nə eləyəcək? Qar üstündə ilk iz qoyun. Gəlin görək, gəlin görək. Xoşva gəldi babanın şeiri. Ha. İndi görək babaya nə hədiyə verəcəksən? Hə,
Hadi ya. Ah. Dada! Ha? Oy dada! Oy can, oy can! Oho! Büyük neva, büyük neva geldi, büyük neva! Hoş gelmişsiniz, hoş gelmişsiniz nevam! Elce! Uşakta baba sana dedi. Şiir! Ah! Var bak görüm, başka nasıl demedi? Ha, yok yok. Başka ne yapalım, gör ben kimin oğlu ya. Ha? Onu da alabilir de, o ne diyorsun? Ha? Ver onu. Baba, ne iştadır sen? Ey ey işte baba en köhne telefon plasma şekil çeken de yoktu baba özün çekebilir. Dolabın işte doğu en tazalardan. Aşağı beni götür da. Oh, çok sağ ol aziz nevam. Sen ki babanı bu yıl böyle sevindirdin. Koş size bir tane de şehir diyeyim. Ay pipi yiğit. Ha, bir dakika bir şehir zor saklar göre işimiz gözümüz var ha. Kutar göre şehir. Çok sağ ol aziz nevam, çok sağ ol, berekallah, berekallah. Ha buna da atıl, buna bak. Ben gerek bütün uşak şehirlerini gel bundan sonra özüm deyim, daha yanımdakilere koymayayım desin. Ama burada iş var. Gelmiyorlar. Ha, kurtardım oynamakı, gel. Hansı restoranıydı, adı neydi? Kolumu bir daha atın, kolumu atın. Ha. Ben tanımıyorum o restoranı. Zahmet olmasa kolumu atın. Ben bir banket oynamışım. Gelin, ha. Aha, yakış. Oldu. Hı-hı, gelirim. Ha. Renka bu iş işliğinden çıkır. Şey, olan pul budu. Budu. Başa düşmedim. Ben hara koyabilirim ki başka pulu? Zibim zadım var benim. Sözünü kaldırmak hani lazım değil burada. Özüm sanki bana bu kalan iş bunun yarısı da değil. Yakşı zü çönder bakım. Özüm çöğürürüm. Gırak bucağına bak. Gırak bucağına. Dikkatle bak ora. Bakmıyorum lan rahat olma. Oş böyle sıyır. Bir tane şöyle yok. Sıyır. Yoktu. Yoktu? Öyle oldu. Sen. Onsuz da kameralardan bakacağım. Görüm orada olup olmayıp. Sanki ben pul işinde dayayım. Dayak adamım. Halal koşun. Çok sağ ol. Allah, yakışsın, yakışsın. İdman, diyeceğim ya. Kömek eleyim bana. Kim var burada? Ay. Hara gitti o? Kömek eleyim bana. Ay, Şaxta baba. Salam Şaxta baba. Yaxşı sizi aziz gördüm. Ne olur vay aziz nevam, ne olur, ne problem var? Ay Şaxta baba, ne olar mənə kömək eləyin. Mən həmişəki kimi saçımı quş yuvası yığmışdım. Aha. Orada da bir dənə quş oturmuşdu. Ay nevam. Başındakı yuvanı başa düşdü mi? Yaxşı, sən quşu neynirsən? Bax, sən saçını tez-tez dəyişirsən aziz nevam. Bir gün o quş qaydanda görəcək ki, yuvasını dağıtmışsan, başlayacaq sənə qarqış eləməyə nəvam. Neyini bəs Şaxta baba? Axır mən mahnı oxuyanda, ortasında elə bir ki, quş oradan cikilləməli idi. Bir də baxım, görürüm mahnın axırda quş oxumur. Baxırım, görürüm quş başında yoxdur. Ay nəvam. Ay nəvam. O quş yuvasını tanıyırsan, bir gün gələcək öz yuvasına. Eğer gördün ki gelmedi, onda bil ki hansısa quşa koşulup sıvaradan. Ne? Şaxta baba, bəs... Ay Şaxta baba, bəs mən neyineyim? Bəs o mahnını mən necə oxuyacağım? Bilsin nə qəşəng mahnıydı? Necədir? Bilsin necə? Quşumun tükləri ipəydi, quşumun dimdiyi yekəydi, quşumun quyruğu leyləkdi, quşumun tükləri ipəkdi. İndi gedim, baxın, bəlkə o səsi eşidər gələr Şaxta baba. Axtar da, axtar. Ay quşum, haradasan, ay quşum, ay Allah. Oradasın, gəl da. Gəl görə. Etdirsən məni, 45 min manat. Yaşamaqsın, əlimizdə maya var, 45 min manat pul var. Buna qaş qabaqdır. Bilirsən nə var? Mən bu işdən qorxuram. Bizi tutsalar, bizə nə olacaq? Əlli ayaqlı getdik biz, əlli ayaqlı getdik. Mən bu işdə yoxam. Yoxsan da? Yox. Mən satan o kişidir. Götürürəm 45 minə, gedirəm Ukraynaya. İnternetdən də işi qurmuşam. İşim hazırdır orada. Yaşamaq lazımdır. 70 il yaşamadınsa 10 il yaşa, amma yaşa. Şey, qulaq, şey, oğay. Onu da belə eləyək də.
Mən bu uğurda əvvəldən səndən olmuşam. Axıra qədər də səndənəm. Hər dəqiqə fikir dəyişmək olmaz. Ukraynaya mən də gəlirəm. Sağ. Konuşduq, bir yerdəyik. Bir yerdəyik. Əssəlam. Yaxşı gəldin, yaxşı gəldin. Sənin foksların bəyənilmir. Zəvarım, mənim yəni fokslarımdan bütün dünya danışır. Demək olar ki, Mali, Fildişi Sahili və Burkino Faso. Başa düşdüyə, yəni onlar başa düşdüyə, onlar da insandır. Amma mənim ailəvi restoran sistemimə uyğun deyil də yəni. İcaz verin. Mən təcrübələndirəcək bir şey eləyin, yenə bir şey fikirləşək. Baxın, mümkün. Ərimdə bir şey var. Bir şey var, yoxdur. Rax bidi, dox bidi, dox bidi, dox. Rax bidi, dox bidi, dox bidi, dox. Haa, maraqlıydı. Bəl bir ha. Bazanaq, mən geyinəndən geyinirsən? Bax, belə əxlaqsız möcüzələr və görə də hamı səndən şikayətçidir. Çıx söylə. Hala bunda nətər çıxartmışsan, geyindir əynimə tez. Amma Hizran müəllim, bu bir res yuyulmalıdır. Nəsə, ver mənə özüm ki. Bəs onda Ərastun müəllimə bunu görsətmişsiniz. Bu qədər pul yığılıb və Ərastun müəllim xəbər yox. Ərastun müəllim! Hazır! Hazır! Sən nə olur, ha? Nə olur, ha? Ay, fitin, nə qədər birbirimizdən ilə burada çörək yemişik, əməkdaş olmuşuq. Orada da 45 min manat pul var. Onun 5 min manatını özümüz götürüb 40 minini Ərastuna verməyə əlim gəlmir. Ərastun 40 min veriləsə adam da öyləxə, qazanır da, kişi səndə, kişi kimi bir rəy bildir. Bu nə əzraflıqdır? Bu nə nadanlıqdır? Ərastun, mənim sizə çörək verim. Mənə çörək verim, sənə çörək verim, səni Santa Claus edən Ərastun mənim. Budurmu Ərastun müəllimə qoyduğunuz hörmət? Budurmu sizin insanlığınız? Haradadır bəz o vicdan? Sakitləş. 15 min, 15 min, 15 min. Üçümüzün arasında. Mən də görmüşsən, nəfsin qalmasın, atamalı kimi. Nə deyirsən? Mən heç ağzımın danışığını bilmədim. Mənim üçün foksdur. Hə? Necə oldu? 15 min, 15 min, 15 min bölü. Qardaşım, sən bunu geyindir. Bax, yoxdur. Hə, bura, qada bura. Bu alınmayacağım, yorulmalıdır. Həfsiz, tamam, yaxşı, uzatmayaq. Yavaş, yavaş, yavaş. Panika yoxdur, panika yoxdur. Hizran müəllim. Hə-hə. Ərastun müəllim. Hara belə? Bəli? Deyirəm, hara belə? Ərastun müəllim. Bir dəqiqə gözləyin. Mən... Panika yoxdur, panika yoxdur. Panika yoxdur. Mən hər şeyi açıq danışacağım. Can Ərastun müəllim, buyurun. Ərastun müəllim. Bəli? Ərastun müəllim. Ağlama. Mən xayiş eləm sizsən. Can baba. Məni fırın yorqanızın başına. Nə oldu, nə oldu yenə? Mən buranın tırqasına getmişəm, Ərastun müəllim. Mən bir dəfə də belə həmsini özümü yandırmışdım. Ailəm dağılırdı, az qala, ailəm dağılırdı. Mənə baxın, ha ki? Bəli. Mənim pulumu vermək istəmişsiniz? Pul nə oldu? Sizin yanınıza gəlir, Ərastun müəllim. Danışdıq, qom olsun. Bəli. Qom olsun. Hə, haqqı səb eləyək. Oldu. Mənə baxın, Məcnun müəllim. Hizran müəllim, Ərastun müəllim, danışdıq. Üzr istəyirəm. Ərastun müəllim. Yox, Ərastun müəllim, sizsiniz. Mən Ərastun müəllim, bəs siz kim oldunuz? Mən Ərastun müəllim, siz Hizran. Siz Ərastun müəllim, mən də oldum. Bunu sonra danışaq. Buyurun. Başım ağrı deyil, nəsə, mən danışarım. Bu yeni il axşamıdır. Ola bilsin, mən getdim evə, tez getdim. Ona görə də bu başdan sizə can sağlığı, ruzi bərəkət, uzun ömür. Ailə xoşbəxtliyi, fıravanlıq arzulayın. Siz nə xıran deyil o? Ərastun müəllim. Bəli. Sizi görüm ki, nə inəyim, necə eləyim, nə tər eləyim, nə tör eləyim, deməyəsiniz. Mən sizi... Ərastun müəllim. Bəli. Mən bağışlayım.
Hem de sizi görürüm ki ruzi bereket olsun, o kadar geçenek olsun ki. O kadar size bu pelengeli ruzi bereket getirsin ki, pulunuzu yıkıp yıkıp... Ne karanlık oldu ha? Al uçak generatörü yandır. Amra kadabra. Bacıoğlu. Vay dedem vay. Menni bir şey yoksa ben gittim. Yaxşı yok. Hazır edin. Bacıoğlu. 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 Salam, necəsin hanım? Bir dənə canım. Pullar getdi. Pullar getdi bacıoğlu. Nə oldu sənə şey? Pullar. Nə? Sənin canın sən bacıoğlu pullar apardılar. Get tut onları. Aa! Ara qaçanda qonun altına bax da. Öldüm. Oy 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 oy. Ah, Bakı, nətər darıxmışdım ha. Dostlar, Bakıdayım. Ah, salam mələk qardaş. Oh. Haa. Bəli. Mənim əlimdən qaçıb burada gizləmişsiniz. Başa düşmədim sizi. Mənə bax, peyvəndin varsan. Əlbəttə var. Üç doza. Çox naxirə. Sən mənim əlimdə öləcəksən. Ah. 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 Hə. Ey mənim nəvəm! Ey əziz nəvəm! Şaxta baba! Amma mən sənə necə inanırdım? Mənim sənin qucağında bir sənin nə qədər şəklim var? Amma mən sənə bir sənin nə qədər şeir demişəm? Əziz nəvəm, əziz nəvəm! Mən Türkiyəyə gedmişəm, əziz nəvəm! Bağışla məni! Baban yaşlı adamdır, döymə babanı! Eşitməm, sənin deyimlərinə gəzirsən əllərdə! Ardın demə, bala, ardın demə, mən babayam, baba! Babaya elə söz deməz də, bildim də! Vay, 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 baba öldü, baba! Vay, vay, vay! Gəl çıx bayraq o cəmat üçün görsün! Mənim bax, bəç qoxmusan? Yüngül var. Foxnik. Mən bu dəqiqə sənə bir dənə Fox göstərəcəm. Ömrü boyun sırrını axtaracaqsan. Nə Fox-u? Boğazım qurub, bir dənə bura tüpür. Sizin nömrəniz mənim çox xoşuma gəldi. İcazə versəydiniz, bir nömrədə mən görsədərdim. Göstər. Bu elə bir nömrədir ki, mıqq eləyəcəksiniz. Çox sağ olun. Ay, vay, vay. Bir əmə öpsün. Ay, ay, ay. Ay. Axiləy, maxiləy, nəsə əlimdə bir şey. Əhla, əhla. Mıq. Gördün mıq qıldadın? Alad, hələ. Həy! Gəzmə, gəzmə, gəzmə. Uzan, uzan. Rahat, rahat, uzan, uzan. Haşt. Onu təmizlə. Bir tərə təmizlə. Həy! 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 Şaxta baba, nə oldu? Hanı mənim quşum? Qalmasınız? Sən canım, bura bax. Şaxta baba. Xanımın quşu səndədsə, bir uçaq görək də quşmasın. Hə? Haradadır? Səs. Bir dəqiqə, bir dəqiqə xanım, nə rastın? Quşum. Bir dəqiq, əzəqəm, tutum onu. Quşumu, quçum. Quçum, quçum.
Tam sola bak. Tez, tez, tez. Akale, makale, kuşmuştan bir şey. Toto. Ay şaktı baba. Hey Allah. Bakın görüyorum. Ana benim kuşum. Ay Allah. Oy. Buyurun. Kuşumu. Ay Allah. Kuşumu sıkın. Ay kuşmuş. Ay çek, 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 tamam. Çek, çek, çek. Bu da senin kuşun. Okuyun buçum. Ay Allah. Çok sağ olun. Oy oy. Sağ olun, sağ olun. Şaktı baba. Sağ olun. Kuşumu kucum. Çık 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 çık. Merhaba. Onu kırarsan ha çok çat bunu. Hizran malim, Hizran malim. Ben sizi aktarırım Serdan, sizlere gelirsiniz. Yo Rüfet malim öyle biz de sizi aktarırdık. Bizde ne meseleydi? Ne mesele olacak? Yeni iş halinde okuduğum pulumu istedim. Aa pul. Bəli, bəli. Deyirəm, bu müğənilərin pul həvəsi ölmədi aşağıda baba. Belə eləyək, bizdə ödəniş kartladır, Rüfət müəllim. Bilirsiniz ki, bu müasir dövrdə onlayn sistemdir. İndi də bankomat hardan tapaq, bayram axşamıdır. Gəlin belə, siz bizə kartınızı göndərin şəxsən mənə, mən özüm 30 durum sizin balansınıza. Heç narahat olmayın, heç narahat olmayın. Bir dəqiqə, Hicran müəllim. Kartınızı zəhmət olsun, bura toxundurun. Bankomat axtarmaya ehtiyac yoxdur. Ay gözəl nəvam, ay gözəl nəvam. Siz üstünüzdə post terminal gəzdirirsiniz. Ay mənim nəvam. Yəni belə bişmişsiniz Rüfət müəllim. Bişmişsiniz deyəndə ki, sizin kimi insanlar bizi bişirdi. Bilirsiniz ki, o qədər belə şeylərə rast gəlmişik. Ehtiyac yoxdur, buyurun. Biraz danışığınıza diqqət eləyək. Bayram axşamdır, qanımızı qaraltmayaq. Biz uşaq deyilik, qabağınızda dayanan Hicran müəllimdir. Səni bir zəngə məhv eləyərəm. Aramızda səni silərəm. Qoy bir dəqiqə maşından kartı götürüm, gəlin. Biriniz qaldı mənim yanımda. Yox. Ondan bu qalsın. Yaxşı, bəs. Kartı götürüm, kartı götürüm, gəlin. Ondan bu qalsın. Ya. Biriniz. Mənim nəvələrim gözləyir. Mən getdim hədiyə yığmağa, verməyə. Siz burada gözləyin. O getdi hədiyə verməyə, qoy mən də gedim də. Hara, yox, yox, siz qalın, gözləyin, gəlsin kartı. Ödəsiz sonra. Onda gəlin, mən sizi əyləndirim. Olar, buyurun. Bax, Rüfət müəllim, baxın, heç nə yoxdur, düzdür. Abrakadabra! Buyurun, bu topla onu gəlin. Aa, bəs mənim pulumu kim verəcək? Taksi, taksi! Boşan qara. Taksidir bu! Taksidir! İçək! Mən gördüm taksidir. Taksidir. Dedən sür geçsin. Mən bildim taksidir. Nə deyim? Dedən sür geçsin. Sür geçsin. Yaxşı idi belə. Sürümü! Sür qardaş, sür geçsin. Sür geçsin, aksakal, sür geçsin. Nə təhsiz Asakal, axşamız xeyir. Salam, ələk, salam. Ay, ələk, salam. Ara gerindim. Hava limanına gedirik, qardaş. Aeroporta? Ha, daha aeroporta, aeroport. 10 maaş verəcəm, yaxşı sür. Nə verəsən? 10-luq. Haa! 10-luq dedin, yadıma bura aytot düşdü. Ha, buyur. Deyərəm, cazə versəydiniz, onu danışardım. Ha, danış. Mənim özümdə də var, belə yumor mənim özümdə də var. İndi o vaxt, indi... Rəhmətlik dədəm qoymadı, deyirdi, səni özüm kimi taksi şofer eləyəcəm. Yəməndi. Axırda deyilədi. Bir gün... De, sonra cırıldı, axsaqal. Hə, nə başın qızardı? Bir gün Bola Nəsrəttin yol gedir, bazara gedir daha doğrusu. Qoş, sürün biri yaxınlaşır, deyir ki, əmolla, mən, nə bilim, aqqa bura jokalarsan. Hə, bir deyir ki, ay, nə bilim, mən bir maz alarsan. Hə, o anekdot o şeydir o, uşaq axırda verir, deyir. Ki, mənə tutay ol, odur. Yox, bu başqa bir şeydir. Qırlaşsınız, heç ümumiyyətlə. Üzürü sayı, buyur. O biri deyir ki, mən bilim, mən qartof alarsan, of ki, belə zakazı doldurur. Axırda bir balaca tıqqılacaq uşaq, gəlir o maqı belə uzadır ki, am olam, alam, mən bir tutay alarsan. Mollam da çönür, deyir ki, bala, sən çaldın. İndi mən burada o qonşuların hamısını qırıram. Tıqqılacaq uşaqdır, ağrı bircə belədir. Gəlir, ağla baxsan bir, gəlir o maddiyə verir ki, alam olam, mən tutay alarsan. Ay, mən o qonşuların hamısını qınıyıram. Niyə qınırsan? Ay! Niyə qınırsan? Ay, yaşda böyüksünüz, hamısı ağlınız, başınızda olan insanlarsınız, orqun yaşlı insanlarsınız. Bollamın, sizin dədənizə, sizin nənənizə borcu mu var, ha? Tıqqılacaq uşaqdır. Gəlin o maddiyə verir ki, alam, mən tutay alarsan. Ya, axsaqqal, amma burada Molla Nəsrəddində də günah var.
Çünkü bunlar senin konuşundur. Senin o pulunu yiyesi de öyle ki. Öyle değil, pulunu götürü vereceğiz. Ha, şu bir dakika dayan. Öyle de öyle. Ben, kardeşim dediğinde mantık var. Ne mantık var? Az onu be, konuşu konuşu pul atı be. Arkadaş bunlar 20 yılın konuşusu bu pulu. Ne zaten bunlar? 20 yıl olma da tek üstüncü. Asakal ne senin konuşusudur? 30 yılın konuşulardı. 30 yılın konuşusu, ona pul atı ağır. İnsan de insan. Vatan da el atır ki. Şimdi yatağım mı abim ben? Bu sıçırmanı öldürür. Yine de derim ben de sen dediği ve zayam za. Uşak onlardan ağırlıdır. Sen zaten ağzınıza gelen danışmıyorsun. Kim ağzına gelen danışır ha? Ağırlı lan ha! Ağırlı lan ha! Şimdi ben de yol çıkırsan diye ağzı önceden danışan mutlu ya. Sen benim elime söyleyeyim. Sen sen de Abi de kadar yanın göre bu anekdotun ahırı ne oldu da? Abi esme gülmedi mi ahı? Neler oldu anekdotun ahırı? Anekdot da bu fazladı. Fazla. Ben sana kişiden danışacağım. Sen ne var diyeceksin? Anekdot danış. Anekdot danış. Ben sana dedim anekdot danışacağım. Anekdot ne oldu? Güldün siz. Esarla üzülürse böyle ben de başım gitti. Aşağı sen de daha anekdot tanışıp bizim de aramıza girdin. Ben çisattı Şarif Fıran'a bey. Hala Cerif'i. Havalimanı. Havalimanı yok Şarif'i. Onlar ayrı ayrı değil mi Batan'a? Ha, yok ya yok aynı şey. İyi de ben yola çıktığım adamlara bak. Oy. Anama deyin. Balası gelen. Bacı oğlu. Özümüne ter hissediyorsan. Narahat olma, yakışam şef. Şükür. Narahat olma, yakışam şef. Ya. Narahat olma, yakışam şef. Yakışı oldu ha, yakışı oldu. Narahat olma, yakışam şef. Ala, o düdün de bildiğim düdün. Narahat olma, yakışam şef. Narahat olma, yakışam şef. Evet, düdün de, indi onu düdün bildim yakışsan. Yakışam şef, narahat olma. Ala, onu düdün de, indi ki de kapından kabağ. Yakışam şef, narahat olma. Ala, sen öyle sen diyesen bunun perdak rantili yanıp be. Ha, süre sür bu perdak rantili yanıp. Ver pasportları. Ha? Pasportları ver. Pasport ver. Pasport? Pasport. Ben pasportum yoktu. Bize yoktu. Bize yoktu. Ben pasportum kalıp evde. Bu evde iş kurmuşuk. Harice kasırık. Harice neyse kasırsan sen aeroportta pasportsuz. Ha, yap. Kalı pasport olmuş. Yap. Pasportum evde. Ha, kıtara. Çal pasportu. Pasportu çıkar. Ha, çıkalım evde dinam pasportu. Ben de baş koymuşsan. Serden bilmiyorum ne onu çıkardırır. Hiç bilmiyorum ne yarıda kaldı. Ha, Bozan abi bir gözümün içine bak bir tane cevap verdi hemen. Yapsa. Bir cevap verdi hemen. Hayır, zaten Santa Claus da ilde bir defa gelir. Katırdı değil mi daha? Kurban olasın Santa Claus'a. Bu öyle ki Santa Claus'a. Ha, böyle bak. Bacana, Santa Claus değilim. Oldum vidadi. Ha, ne olur, neyine sen? Kurban, dava deyirin. Alman bakır oradan, yap. Almandı bak ha. Bakmır indi. Gel. Bana bak, sen ne deyin aklıma bir şey gelip, sen akalayı makalayı eleyip, bunun pasportunu çıkartabilirsin. Mötüze bir adam. Ben senin alt paltarını çıkartmış adamım. Öpürüm sana. Davay. Ayağa, ki onunla alınmayacağım. Ben pasportu, ben yatak otağımda değil, yatak otağımdaki şifanerde. Ben şüphe ediyorsam. Tükürüm. Çıkardır da sen neyve lazımdı? Hazırlık. Yâle mele fû, yâle mele fû, çıkart pasportu. Aha. Ara geldi ki. Ya bu mühendi. Benim pasportum. Özünkü de yok idi. Benimki burada, benimki 2x2. Ha, şey. Esas bununki de. Yâli mele fû, yâli esâf fû, çıkart pasportum.
Bu nədir? Bu nədir? Asan xidmətdə C pəncərəsi 45-ci adamsan. Sabah git götür. Aşı bir dəqiqə deyən ne? Mən sizin asan xidmətdə növbə niyə götürürsünüz? Mənim pasportum evdə deyim, mənim yataq otağımdadır. İcazə verir də gir yataq otağından götürür. Gidim yataq otağı var. Ya yataq otağı. Razı olmur axı. Tut görüm bir dənə dən yoxla. Dən də yoxla. Ya le mala fu, ya le fala fu. Çıxar pasportu. Hadi, geldi. Deməli, D pəncərəsi 46-cı adam oldu. Ha, 2 bir dəqiqə tut babağı be. Ha, belə ondan sonra 45 qalsın. Ha, ala 45-ci adamsan. Onda 45. Ay bir də, ay bir də qata yox. Mənə bax, davay. Qaç pasportu gətir. Ara bir dəqiqə deyən. Azana. Mən yollayım sonra özünüz Ukraynaya getmək istəyirsiniz, ha? Elə şey yoxdur. Gedirik pasportu bir yerə yatmaya. Gəl, gəl, gəl. Vaxt yoxdur, gəl. Kişi kimi söz danışmış. Saydırım sana. Gəl, gəl, gəl. Abi yine. Vaxt təcələ. Yine budur ki. Gəl, gəl. Bak da. Ah da. Neyime baş kaldım ben de. Döndü, səbir deyil, səbir deyil axı. Çıxırsan yola çıxırsan, pasportu götür de. Götür de pasportu bacana. Baş koymuşsunuz ben de. O kadar başımıza iş geldi, hiç bilmiyorum neyi harada koymuşam. Pasportu yok da, neyse. Onlar hayattan sana, pasport yok. Asakal deyelim. Azından öldü, aş olardı adam yerdi. Aaaa! Aş dedi, yanına bir anekdot düştü. Ha, de göre. Ha, bu kırığı niye kırığı? Ha. Batıp kırlarsın kız Zülbek'ten. Aha. Demeli bir gün bana Nesret'in yol gelir. Bir zaman oğlan yakınlaşır ki, am oğlan mı, am oğlan mı, oğlan mı söyle der ha. Ha. Der am oğlan mı, der oradan aş yesi gelir. Molla mı Kadir der ki, bana ne? Aha. Bu zaman oğlan der, molla mı, molla mı? Bu der, ha der, o aşısı senin kapından gelir. Molla mı da Kadir der ki, onda sana ne? Şimdi ben burada zaman oğlanı şiddetle gönülüyorum. Şiddetle gönülüyorum. Senin molla mı, senin yaşlındı, senin payındı, tüşündü, sen kişinin yolundan eleyip onun vaktini ne alırsan? Ne alırsan bu kişinin vaktini? Ya Asaka sevsen orada. Neden? Sevsen orada. Niye? Bak, aşın üyesi eleti adamı tutur da, konuşu. Konuşu. Aştan bir çasa o konuşa versen, kan düşer. Aya, ben oğlanı gönüyorum. Ha. Sen bu kişinin bahtını niye alırsan? Aa. Aya. Darış da. Ciddi sen. Ne ciddi ya? Ya düşmüşsen o liniyeye gelirsen. Yine tezden spora... Ya sen deyin. Niye danıştırdın onu yine tezden? Ya aşın iyisi gelir. Olmaz ki bu aştan. O bildiğim seviyesi ne olacak? Ha niye vermedi? Ne vermemeldi? Konuşurlar. Ha onun gidip düğü alıp ondan düğü yıkıp yerden düğü at deyip ne diyeyim? Niye vermeldi? Ha? Ben sana tamam onun kapısında kıyır iş olanda derim ağız dol ver, duz ver. Onunla yaşlı olur. Açla pis oldu. Ben kardeşimden razıyım. Ha. Ona senin adına benim konuşum yoktu. Ona sabah senin bir işin düşüyor da ben dedim ki yok. Ha benim de bir işim düşer sen elemezsen. Ha kutlar ya sen canım. Ne ağzıma geldi danışırsa bildi bilmedi. Yine başladı ağzıma gelen ağzına. Duz verin mi? Hayat, akıllı mekhalı ile bakın da şarkı çatmak öyle ya. Kişi ol adamı ha. Bas da. Tutarım da. Kişiler tutarım da. Bu da görmürse. Gördüm pasportumu da yitirmişim. Başımı da yitip. Göre bu anekdot nakri ne tar oldu da? Ama hiç gülmedim bak bu anekdot nakri nece oldu? Aya gülmek dedi. Ben burada sana fazla danışacağım. Diyelim ki kişinin vaktini alır. Ben sana dedim mi anekdot danışacağım? Dedim ben sana anekdot danışacağım. Asaka bunun kadar danışsan yaxşıdır. Bura sonra spora çevirir səni. Bak, axırda qulaq asda, axırda qulaq asda. Hara geriyə siz mən demir, siz hara geriyib. Ramana, Ramana. Hara? Ramana. Dədiyinə Ramana da. Vay, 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 vay. Hala, bizim iş heç düz gətirmir ha. Nəsə, tərslik var bu işdə. Mənim ha, fox edeyim burda. Tut, bir daha doşan çaldım, oynadaq. Ahaley, mahaley. Şimdi bir dakika, yani doşan baktırdı. Böyle ahaley, mahaley eliyorsan bir kap aş çıkar diye beyaktan aş aş deyirsen. Aşağı şap altı zaten, bana baha oturun. Kreska çıkardın. Ha yok, iyi lazım.
Aziz komşular, qohumlar, bayramınız mübarək olsun. Nəvələr, nəticələr. Nə var qışqır sana da? Uşaqlar yatıb, sakit ol da biraz. Uşaqlar yatıb? Yeni bir gecəsi indidən uşaqlar nəyə yatıstırmı sanki? Uşaqdılar da, salatlarını, dolmalarını, açlarını yedilər, oynadılar, yoruldular. Mən də yazığım gəldi, yatıstırdım. Yaxşı, yaxşı. Yaxşı, onu da qoy atsınlar. Mənə bax, mənim pasportumu getir, xaricə yedirəm. Nə pasport, nə xaric? Ukraynaya yedirəm. Nə Ukrayna? Yəni, nə Ukrayna? Ukrayna da, Ukrayna necə olur? Ukrayna xəritədə görməmsən. Kiyev, Kiyevə. Kiyevskit katlet. Nə təcrübəsiz Santa Claus'da bu. Adam da arabada dərd yedirəm Ukrayna. Pasportumu yedir, bir tane daha gedirəm, həmkəndi getmirəm ki. Gedirəm, işim var, işimi görüm, gələcəm. Deyirəm, bu il pis başlamadı ya. Bir tane şehir dedim, telefon hədiyə aldım. İndi Ukraynaya gedirəm. Gəl, keç. Sağ olla şatondan. Gələ. Geç sağ olla şatondan. Uşağı nə durğuzdun? Nəş durğuzmayım. Ataları gedir Ukrayna hoqqa çıxarmağa. Çıxıb sağollaşmalıdır ya, yox. Bu uşağın yanında ayıbdır ya, iki qadınsın. 10 ilə 10 il düzsən, o günəşdəki qar qızına yedizdirdin hədiyələri. İndi də gedirsə Ukraynadakı sniquçkaların oylağına. Qutar, qutar, ayıbdır. Uşağın yanında belə şeylər danışma, mən gedirəm Ukraynaya. Mən bilirəm, mən bilirəm sənin növrağın havaq çöndü. O hicran bacanağına qoşuldu, neyə sən? Bak, onda sənin növrağın çöndü. Tarda deyirəm sənə, qutar, uşağın yanında ağzıma gələn danışma. Ağzıma gələn danışma. Gedirəm mən Ukraynaya, gələcəm, həmkəlik gedmirəm ki. Gedirəm, gələndə də, oğlumsın, nə padarqa yətirim? Nə ürəksin oğlum? Padarqa getirəcəyiz, əlçin. Özdə sarı rəngidir, bir dənə qaqaş, bir dənə də bacı. Nə bax, bu nə olmasın? Get, get. Sən Ukraynova get. Mən Ukraynova gedirəm. Mən də gedirəm atamın evinə. Belə də gözüm biləz, get, get, iki gözüm aydın. Mənə bax, arvatdan qırışdın. Arı, sən deyirsən, gələcək günləri fikirəşmirsən. Dedim ki, Ukraynaya gedirəm. Elə bil ki, bunu cim vurdu. Başladı ağızdan çıxan mənə deməyə. Sən nə təcrübəsiz Santa Claus'dan? Adam da arvada dər gedirəm Ukraynaya. Bəs sən nə demirsən ki? Mən demişim, gedirəm İrana müalicəyə. İrana mı? Vaa, gərə onda. Gərə onda mən də deyəkdim ki, Ukraynaya müalicəyə gedirəm. Elə bil ki, mən kefət gedirəm. Allah, Ukraynaya müalicəyə gedirlər. Santa Claus'dan heç nədən başını çıxmır. Gət, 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 gət. Panika yoxdur, panika yoxdur, özünüzük. Yox, pasportlar məndə, pasportlar. Mənimki? Qutarı, bu şovuz qutarmadı sizin. Yox, testləri ver. Nə? Covid testləri ver. Covid testi. Testi ver. Nə test? Necə nə test? Covid testin yoxdur. Ana, Covid testi? Mən testim zatım yoxdur. Necə Covid testim yoxdur mənim? Testin də yoxdur sənin. Ayrı, burada testsiz nətə girmək olar? 40 dənə pasportun olsun, uça bilərsən Covid testsiz. Əkizdən də elə danışırsan, mən birdən iki hara usmuşam ki, bilim ki, Covid testi vermək lazım. Amma bunun acığını sən də qoymayacaq. Yox, bunun testi var. Yox, o deyil. Mənim, mənim üçün 2 vur 2. Bət, dur. Bunu qoy cüvvə də, bu şov olmalıdır, şov olmalıdır. Akhalayı, makhalayı, pandemiya, covid testi. Buyur. Bunun içində çıxart. Əsəblərimi xalayım. Yə, mən onu da qutardım. Yaxşı da, bir də mən içində elə qoy, qanımız qalanmasına. Çıxa gedək də. Xaş eləyirəm. Mən üstürəm. Şibi, cəmat bizi gözləri biraz tez elə. Qutar bu şovunu da, şovunu qutar da. Adın nə idi? Vidadi. Akhaleyi, makhaleyi, pandemiya, covid testi, vidadi. Söy, geldi, geldi. Gel, gel, bizim növbəti gel. Gözdə. Vidadi, vidadi, düşbədir. Nə deyil, nə, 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 olur. Bunda pozitiv çıxır. Nə? Korona sən.
Ne korona? Sen korona sen ha? Aa, şimdi bir dakika diyorum, ne korona? Aeroporta sokalım sen koronanı. Aa, ne korona hiç, benden kim analiz götürdü ki bilsinler ki ben koronayım yoksa yok. Olabilir, can sen çıksın. Gene test götürmek lazımdır. Baba be, ben bir de... İyiyim seni, koş da. Geç yoklamağa, yoklamağa. İyi bilmem var. Dat da bilmem, dat da bilmem, koş parmağımı sorma. Yoklamağa, burada var. Dat da bilmem. Burada var, valise gel. Yıkıştır da, yıkıştır da, onu da yıkıştır da. Haca, haca. Ne var lan, ne olur? Haca, Ne? Hala eyleme, balası yerde eyleme. Hırda yerde, burada eyleme. Çölde eyleyersin, çık. Çık çölde eyle, çık. Sen ölesen benim günüme güzarlarıma bak da. Bu boyda, kele boyda oğlanı vurup buzuva döndürdüler. Hala eyleme de başıma düşürsen. Şişkem ağrıyır, eyleme. Ha, bu onsuz da gizliydi. Vurdular, laf gizli oldu. Ha, tamam o, tamam o. Yaxşı, mama, dövür, yaxşı. Ben sizin nəticələrinizi gözdən keçirdim. Sizin nəticələriniz hər şey qaydasındadır. Evə gedə bilərsiniz. Çox sağ olun, xanım. Gedməyinə gedimi? Bə bu? Narahat olmayın, tezlikcə o da gedəcək. Hə, çox sağ olun. Sağ olun, yasığınız indi. Sağ olun, xanım. Mama. Yaxşı, mama, dövür. Mənə bak, gedək evə. Bunu bir işçi suyla zaten oxalaya oxalaya bəlkə sürüşdürdüm dala. Belə yaxşı görsənmir. Dur ayağa, dur. Acı puxa. Yaxşı burada yox. Acı puxa. Yaxşı da eləmə burada, dur, dur, dur. Dur gedək yavaş yavaş. Acı, acı puxa. Yaxşı eləmə burada. Acı puxa. Yaxşı da burada yox da, yaxşı. Üf, eləyib. Üf, yalandan deyib puxa, ucu eləyib. Acı puxa. Dur, yaxşı dur. Gedək yundurum səni, dur. Dur ayağa, dur. Vay, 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 vay. Sen kürü atıp yakalamak lazımdı. Sen böyle düzelmeyesin. Bacı oğlu, sen ayağın biraz ağırdı. Sen ölürüm. Uf. Oy, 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 oy. Yaxşı da, qaqqa vaxtı da ayıp diye çoğlasın, qaqqa nədir? Salam, Mələk xanım. Covid testi harada mı? Orada. Allah şəfa. Salam, Mələk. Çok sağ olun. Sağ olun. Allah şəfa. Çok sağ olun, Mələk. Çok sağ olun. Çok sağ olun. He? Canan müəllim. İcran müəllim, Ərastun müəllim də danışdıq axı. İcran Ərastun müəllim. Ərastun müəllim sizsiz. Mən Canan müəllim oldum. Siz kim oldunuz? Ərastun mənəm, İcran. Bunu sonra danışarıq. Bu nə vəziyyətdir belə? Üzr istəyirəm. Mənim pullarımı niyə vermirsiz? Pulları verin. Pulları verin. Hansı pulları? Pulları verin. Bacıoğlu. Bacıoğlu, ögey dedemin görü için benim pullarımı vermek istemirler. Gel benim pullarıma. Gel, tam pullarımı vermek istemirler. Gel, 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 Bacıoğlu. Oy, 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 gelir, gelir, gelir. Size dedim, orada tut. Səbir ol. Səbir ol, səbir ol. Burada heç ölüm yoxdur, yox. Amma sizə görə yeməyə pusulka ilə yeyirəm, sosuka ilə. Səbəb, səbəb, səbəb. Hey! Nə oldu? Bax, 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 mənim bir şey yoxdur. Bax, xahiş eləm səndən. Mən təslim. Mən bir şey qutardı, istəmirəm pulmur. Mən bunun zibirinə keçmişəm. Maşenlik! Cavab verdi, niyə cəmadın pulunu vermişsən? Mən darladım. Bacanaq ayıbdır, biz bir ailə provokasiya getmir. Provokasiya getmir. Oturalım. Baba, mən görəm. Qurban olduğum bizə nitq verib, danışıq verib və danışıqla hər şey yoluna qoymaq olar. Danışıqa getmə, sözlə adamı yeyir müəllim. Hərəkətə keçir. Məncə də. Bura gələ. Bəs, Qardaş, bir dəqiqə, biz hamımız eyni ölkənin vətəndaşlarıyıq. Yəni, biz orta o qədər gözəl... Sus! Bacanaq, yaxşısan? Hörmətli sərinçinlər, haradasa 10 dəqiqə sonra biz Moskva şəhərinin Dama-Dedova hava limanına inəcəyik. Moskvada havanın temperaturu mənfi 18 dərəcə şaxtadır. Buna baxmayaraq sizə mülayim istirahat arz edirik. Bizimlə uçduğunuz üçün təşəkkürlər. Bacım,
Damada nə havalandı? Hə, uçmaq nə də? Elə səni çox uçuracam, ayağa qalq. Ayağa qalq. Qaçın, qaçın, qaçın. Ay, bana çoxlu öldürdülər məni. Ay, ay. Salam. Əlçər. Yaxşısınız? Elə, istəyirəm. Yaxşı qurtardıq. Tanıdınız da məni, mən Foxdikəm. Hə, Foxdik. Tanıyıram amma Foxlarınızı görməmişəm. Lazım olsa gələrəm. Həmən mən maraqlı olan nə edə bilərsiniz tez olsun. Mən saldım. Üzr istəyirəm. Buyurun. Ələm də istəyirəm. Yoxdur, yoxdur. Axaley, maxaley, ağızda nəsə bir şey. Üzrün. Aha, çox sağ olun mənim, çox sinirlərə qadirsiniz. 2 manat. Üstümdə pulum yoxdur, sonra verərəm. Olar, olar. Çox sağ olun. Şadlıqlarda. Aha, biri də çıxdı. Sən ölsən, bundan sonra günüm var da. Qardaş, bu şarik sizdən qaldı mənə, buyurun. Bir də lazım olar. Bir də düşdü. Hə, bir də düşdü, bəli. Baxın, nəsə qaldı sənə? Qayıtdı. Hə, fücudur. Oldu. Sağ olun, mənim. Sağ olun, sağ olun. Çox sağ olun. Saxla, saxla. Saxla. Saxla, düşərək. Heç mənə lazımdır, heç. Heç. İstəmirəm bu qazancı. İstəmirəm. Mənə lazımdır. Belə həyəcanla, belə... Mənim, sən mənə... Stresdən. Minnət eləmək lazımdır. Hə, nə minnət eləmək? Elə mən onlansa yeni il gecəsi gedərdim bir dənə evdə, bir dənə kret tutardım, onun evində gedərdim. Elə, əziz nəvələrim, nəticələrim deyib elə 500 matımı qazanardım. Mənə lazımdır bu. 15 min pul qazanacaqdım burada. Əsəbdən, qorxudan şəkər olmuşam mən bəlkə də. Tək edim, analiz verəm. Həbi yox, həbi yox. Əsas yaxşı qutardıq. O axran anlarla bu çomaq keçsəydi, başı... Vəziyyətiniz pis olardı. Mən bildim, bildim, buna gəzir. Onlar bunu gizlətdim. Qayba. Mən belə istəmirəm, belə... Mən lazımdır belə bu. Söyədə, saç tutaş da, fısa da. Saç tutaş, çoğ! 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 Hə, gəlləm, bala, gəlləm, birazdan gəlləm. Yaxşı, yaxşı. Sağ ol. Salam, Ərəş. Ələk salam, ələk salam. Sən, sən gələ bacarağın sözünü qulaşmıyım. Səni də işindən, gücündən ələdir, mənim də, indi də özü də Allah bilir xəstəxanada başına nə oynasırlar. Bir dənə qabağa düşdüyüm bu telefonla deyə uşaqsın şeyir dedim, mənə hədiyə verdi. Mən nəyə qabağa düşdüm, heç də. Asaqa, bir dənə tuta bilərsən. Onu? Hə, yaxşı. Bir tərəfə də. Axaləy, maxaləy, fola, mola, Coca-Cola. Mənə bax, mənim də ciyərim yanır. Bir dənə mənim üçün də Coca-Cola çıxart da. Mən görürüm. Axaləy, maxaləy, fola, mola, Coca-Cola. Şey, mən... Mən zero istəyirəm, bundan yox. Bax, daxsaq. Axaləy, məxaləy, hero, mero, Coca-Cola zero. Vay, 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 vay. Ələ. Ay, sağ ol. Ya, bu istidir, bir dənə zəhmət olmasa səhərinin verir də. Hə, marketdən bazarlıq eləmirsən, ürəyin istədiyi seçəsən. Nədir o tuta, ağır ədi mi? İstidir, axı, bunu necə istəyir məni? Verməm bunu içərəm, alın. Bu, burası sərindir, həm bunu içsin. Asaqa üşümürsən? Yox, biraz. Həbala. Sən Foxdiksən, hə?
Ne oxşuyuram mən? Yo, drijoram. Ne için de bir şey dedi? Ne diyordun bir an? Fox istiyorsan? Ha, ben de istiyorum. $100 mı? $100? Ha. Ha, varımdır. Ya verim de oğlum bana. Ver. Yeni mi istersen? Fox göstet miyim? Göstet. Ha, ver. Oh. Görsen bu $100? Ha. Elimde işte yoktu ki? Yok yok. Yandıranın var? Yok yok, bende yandıran ne gizir? Bak. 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 Yeni sen. Bakın, yanır. Ha, gözünüzün kabağında yanır. Ha, o. Bak. Bak. Başka bir şey eləmədim ki. Yok. Yola çıktı. Ha. Ah aleyim, ah aleyim. Bir dakika bu cüvize bakın indi. Bir yere kadar. Yoktu ki işte. Yoktu yoktu. Yani burada parkaya ihtiyaç yok. O bir cüvine bakın, iç cüvine. He? İç cüvine. Ben 10 ildir, ben Elif ki Fox'la meşgulam. Yani bu... Yoktu orada. Yok, burada da yoktu. Estağfurullah. Bir dakika buna bakın, bu şuna bakın. Aha, burada da yoktu ki. Bir dakika bu cüvine bakın, bir dakika bakın. Şey. Ona bakın. Ha, yok da ki. Ama burada da yok değil. Mama, sen götürmedin $100. Ne $100? Mama pul değil. Aksakal bir tane dur ayağa. Bir daha bu cifine bakabilir ha. Ha, bak da. Bunda yoktu, bir de arka cifine. Ha, benim $100 abi. Yok be, $100 nece oldu? Ben ne bileyim, sana verdim, neydi $100? Uçuttun da görmedin, yandı gitti. Bir tane bir şey de eve zenge diyebilirsen bir şey eve koymuşsan $100. Ay, eve koymuşam. Vermedim sana. Yandırdın, küreledin. Hadi $100. Hani onun $100? Ben ne bileyim hani onun $100? Sen de öyle yeri geldi gelmedi Fox Edge'de. Sen lazım mıydı bu? Aksakal, ben hemşire elinim bu alınır. Kaşık da alınır, hem de bir alkış değil. Heh. Varınsa bir tane $100 değil. Ben bir tane o Fox Edge'im $200 bir yerde kaytarım. Ki ya, sen de hele ne geldi hele ölürsen Fox'u. Ha kardeş lazım dur. Burada yandıran kurdu. Ay lazım dur, gel sağ ol. Bana bak ha, ikisini kaytar istersen bana. Hadi yansın, ikisini kaytar. İkisini kaytar, aklınızı de. Ya, yandırmasın belki. Ha? Bak, alın da özü sakla. Ha? Bak. Yanır ha, görürüm. Yanır ha, indi. Bana bak. İndi özüm de. Az kaldı. Böyle hele, fuh hele. Dötü. Kaç sakla. Bura kim yaxşı? Yoxla, ziblənin yoxla, çıxın oradan. İndi. Bir dənə bura baxın. Bura, hə, yaxşı baxıram. Aa! Yoxdur, qaçdır. Aa! Hala qaçdır, tez hələ. Hala getdir. Eşidirsən məni? Hə. Deyirəm şey, bəlkə belə eləyək. Nə qədər ki, gec deyil. Gerek polisə, təslim ola. Deyək ki, bilməmişik, qələt eləmişik, biz də belə bir şey eləməliyik. Bəlkə bizi yeni gecəsi olduğuna görə bağışladılar. Haram pul belə də, haram pul düşmür də. Mənim mədəmə bir margarin düşünür, bir də haram pul düşmür ümumiyyətlə mənə. Alergiya var da. Mənə bax, çamadanı ver, aparaq qaytaraq, çıx taşım söhbət. Nə çamadan? Deyir, nə çamadan? Pulla dolu çamadan 45 min. Hanı? Hanı çamadan? Benden ne soruşsan? Kimden soruşu be? Çamadan hanı? Çamadan sende olmalıydı ha? Ha, çamadan benden niye olmalıydı? Çamadan ben cehizliğim zadımdı. Bütün günü özümden gezdireyim. Sen cehizliği benim özümden gezdirirsen taksiye binende çamadan kimdeydi? Mende. Hanı ben? Ha, çamadan sendeydi. Benden niye soruşsan? Onu senden de, sen özümden soruşsa. Ben sende bile gözüme dedim, değil mi? Hanı ben? Ben? Takside kaldı. Ne? Takside kalıp. Takside kalıp. Pullar. Pullar. Taksi. Takside kaldım. Pullar kaldı takside.
Süzürsen, istersen ben üstünde süz de. Çay içirsen. Ya içmirəm. Çayxana dönmür ha. Niye içmirəm? Çay içməyə gəlməmişik. Ne əsəbləşirsən? Bacanağım işi zay edeyim. Sən əsəbini məndən tutsan. Demən çay istəyirəm. Böyle çay sizlər. Sən onu elə köpükləndirdin, onu içmək həvəsim öldü. İçmirsən onda? Ay, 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 dəymə, dəymə, içəl. Mənə baxı, bir dənə mürəbbətən zaddan olsaydı, yaxşı olardı. Mürəbbə üstünü təşkil edin. Bəlkə deyək, bunlar nəsi versin? Yox, yox, ekonomi ilə. Nə mürəbbəsi istəyirsən? Luboy, mən sıfarlı yox. Ax ələyi, max ələyi, Luboy mürəbbəy. Ağqiləs mürəbbəsi. İşdir də, Luboy obyektə işdir. Ooo, rahatsız etkası nə kimi? Hayır, bunu da belək. Ana. Hekayələrin təsirində olacaq. Yeni il günü bir insanın başına necə belə iş gələ bilər? Təbii ki, bu sualın cavabı mənə də maraqlıdır. Ona görə də istəyirəm bizə müraciət edən şəxsi, şikayətçini studiyaya dəvət edim. Ərastun müəllim, buyurun, xoş gəlmişsiniz. Gəlin, gəlin, xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Çok sağ olun. Bayram günü... Bu Lalə Azartəsin verişi de öyle. Bayramınız mübarək olsun. Bura çıxıb ki. Afaq Gəncəli xanım, sizə mən dərin minnətdarlığımı bildirirəm. Ərəstun müəllim. Afaq Gəncəli o biri studiyadadır. Mən Lalə Azərtaşam. Lalə Azərtaş xanım. Lalə Azərtaş. Mən sizi haradasa görmüşəm. Ola bilər, buyurun. Əvvəla çox sağ olun, alqışlara görə çox sağ olun. Dərin təşəkkürümü bildirəm hər birinizə. Problem nədir? Lalə xanım, əvvəla çox sağ olun ki, məni əhatə dairəsi verilişinə dəvət eləmişsiniz. Ərastun müəllim, bəli. Təsir dairəsi verilişi. Təhsil, üzr istəyirəm. Təsir dairəsi, bəli. Çox sağ olun, məni təhsil idarəsinə dəvət eləmişsiniz. Vallahi, təsir dairəsinə xoş gəlmişsiniz, buyurun. Çox sağ olun. Bir bazı həyəcanlıyam, həm də sözümü kəstiniz. İnan, harada qalmışdım, nə danışacaqdım, hamısı yadımdan çıxdı. Elə başdan başlayın. Lalə xanım, bəli. Demək mənim zülümlə, zillətlə bir dənə özümə şadlıq sarayı tikmişəm. Sağ olun. Lab, ürəyiniz istəyir, gəlin, oturun, yeyin, için. Bir dənə axırda storyda paylaşsınız. Çox sağ olun, ehtiyac yoxdur, aha. Sağlığınıza qismət, sonra. Demək, nədir mənim problemim? Mənim burada bir dənə Santa Claus işləyirdi mənim yanımda. Santa Claus işləyirdi. Mənə qayıt ki, mənim bacanağım var. Aha. Bu təşkilatçıdır. Aha. Dedi, gəl, yeni il təşkil eləyək. Bəli. Yeni il keçird. Pulla biletləri sataq. Mən də buna inandı. Dedi ki, bacanağımın dostları çoxdur. Müğənniləri hamısını tanıyır. Təsəvvürlə dedi ki, sənin yeni il konserti və Tarkandan tutmuş düz bu Rüfət Axundova kimi dedi, dəvət eləyəcəm. Üzr istəyirəm, mən nəsə qarışdırdım. Mənə qayıtdı ki, Rüfət Axundovdan tutmuş, düz Tarkana qədər dedi, mən ora dəvət eləyəcəm. İnan ki, Lalə xanım, dedim, bax, məndə Tarkan gəlir, böyük adamdır, ulduzdur. Rüfət Axundova nə olub? Rüfət də heç, amma Tarkan da indi Tarkandır da. Dedim, mən deyə Tarkanı dedim, harada görəcəm? Getdim gecə ilə, inan Lalə xanım, gedib mən başıma tükəkdirmişəm. Dedim, keçəl çıxmayayım da Tarkan qabağına. Ay qardaş, yeni il qabağı, mən başımı qaşımağa vaxt tapmıram. Sən haradan vaxt tapdın? Mən tapdım, Lalaxan. Bir gecənin içində mən getdim, saç əkdirdim. Özə Lalaxan nə tərdi? Adətən saçı burdan götürürlər, qabağa əkirlər. Məndə burada yox idi. İnanın, bax, qaşımdan götürdülər, nə biləyim, barmağımın üstündən, bığımdan. Bığımdan götürüb mən, indiyə ki, mən bığımın yeri yandırır məni. Neyse Lalə xanım, bunlar mən təşkil elədim, pulları yığdılar, qaçdılar Lalə xanım. Ha, bu nə həyat sadanlar? Bu nə həyat sadanlar? Ha, mən sahibdən söz deyim. Polis bu işə qarışmamış. Gəl biz özümüz gedək o verilişə. Yalvarışaq, yaxşı söhbət bağlansın. Onda mən zəng vururam evə. Mən kostyumu, ax köynəyimi ütüləsinlər, baxmadı. Birdə özə bu verilişə baxanlar çoxdur ya. Oğlumun elçiliyinə getmirsən, verilişə getsin, orada kazinit deyəcəklər bizi. Orada adamı sən necə danlayırlar? Ata oğlu əlində sigaretlə tutanda danlayır ha. Ekspertlər adam elə danlayır. Gedim evə. Arvat var, arvadın azıq edib getməyib. Burada tamaşaçılarımız oturur, gəl. Çox sağ olun, Lalə xanım. Siz sağ olun.
İnan, gəlin, mən necə başımı itirmişəm, Lalə xanım. Nə inirəm, inansın, özüm də bilmirəm. Ay qardaş, gəlin. Ay Ərəston, ay yoldaş, ora mənim yerimdir. Burada hər kəsin öz yeri var. Keçin, sizin yeriniz oradır, o divanda əyləşin. Allah, mən əyləşim. Burada əyləşim, Lalə xanım. Bəli, zəhmət olmasa. Bunu vitsin qoymamsınız, bura, bu sponsorların dövün. Qardaşım, o sizin üçündür, keçin əyləşin. Hə, mən elə bildim, bunu reklamçı qoymuşsunuz. Keçin əyləşin. Elədirsə, laf, mən bardaş qurumu oturum yerdə, Lalə xanım. Əgər orada bir söz gələcəksə mənə. Ay, bax. Çox sağ olun. Bardaş niyə qurursan? Keç əyləş. Qoy görək, bizim dəyərli ekspertlərimiz hadisəyə necə münasibət bildirirlər. Bu nəsə biz narahatdır, bir əyəğim çox göydə qaldı mənim. Onlar bütün standartlara cavab verirlər. Onda məndə nəsə gelmir. Hörmətli ekspertimiz, hadisəni eşitdiniz və Ərəstun müəllimin başına gələnləri necə dəyərləndirirsiniz? Xanım Lalə cəzasını çəkir. Kassada o pulları mən bir ekspert olaraq kassada saxlamalıydı pulları. Bu yoldaşın ən böyük səhvi bu insanlara eləyib də verir. Və ilk öncə istərdim salonda əyləşən tamaşaçıları salamlayım. Təşəkkür edirəm. Biz davam edək. Mən təşəkkür edirəm. Mən üzr istəyirəm, Lalə xanım. Bu qardaş nə danışdı? Heç mən bilmədim, o nə dedi? Bizim ekspert dedi ki, sizin ən böyük səhviniz ordadır ki, bəli, siz pulları onlara etibar etmişsiniz. Bəli. Ay qardaş, düz deyir də, indiki zəmanədə bu əl bu ələ etibar etmir. Bəli. Necə o boyda pul onlara etibar etmişsiniz? Etmir də, əlindən bu əl olmur axı etibar. Yox, ay qardaş, sən nə danışırsa etmən başa düşmürəm. Məsələn, o Google-da söz tərcümə edirlər, biraz oradan, biraz buradan. Qardaş, elə danışır. Ha, mən öyrədir, danışıq bu qədər cəmat. Ha. Diqqətlə qulaq asın, anlayacaqsınız. Bildirirəm, davam də, edək, davam rəy, edək. Bildirirəm mən rəyib. Bildirirəm rəyib. Bildirin. Start verməli idi. Bilirsiniz, notarial qaydada təsdiqləmiş yox. Hüquqi müqavilələrə əsaslanaraq iş adamları insanların etibarını qoyunu qurda tapşırmışdınız. Azərbaycan günü dünya münasibətlə təbrik edirəm. Biz də sizi təbrik edirik, təşəkkür edirəm. Mən üzr istəyirəm, dönə-dönə, Lalə xanım, buyurun. Bu qardaş bayaqdan danışır. Qoyun sözündən başqa mən heç nə başa düşmədim orada. Baxın, o nə dedi? Bizim... Cümlənin sözün əvvəlin burada deyir, axırın orada deyir, cümlə tamamlanmır. Bu qardaş bizim ekspertimizdir. Və onun rəyi əsasında biz doğru bir yola gedib çıxacağıq və o kənardan baxır və çox doğru da qiymətləndirir. Onun dediyi sözləri axırda siz mənə deyəcəkdirsə, mən neyinirəm o qardaşın, elə siz deyin də onları mənə. Baxın. Belə-belə niyə danışırıq ki? Bizim çox hörmətli ekspert deyir ki, nəyə görə özünüzü və zəhmət olmasa, deyir ki, niyə bu işləri sığortalamamısınız, hüquqi müstəvidə həll etməmisiniz? Bunun bir notariusu var, imzası var. Ay, ay yoldaş. Bəli. Deyir ki, imza, sənəd, möhür niyə etməmisiniz, niyə özünüzü sığortalamamısınız? Mən üzr istəyirəm, o bir söz işlətdiniz orada, püstəvi. O, mən tam tutamadım, o püstəvi nə deməkdir? Püstəvi sözü işlətməmisiniz. Nəsə dediniz də, orada püstəvi dediniz, nəsə belə bir söz. Hüquqi müstəvi. O, nə deməkdir ki o? Mən çox xahiş edirəm. Yox da, indi mən döyürəm, Lalə xanım, sizsiz. Mənim ortada pulum itib, siz deyirsiniz hüquqi püstəvi. Bilirsiniz, oxuduğumuz dərslərdən sübut olunur ki, təcrübələrdən bu cür dələduzlar deyirlər, digər insanların elə bir ki, atırlar üstündə üçüncü adamı da gülüş olmasın əski üzdən heç zaman yeni ildə. Sən danışmayın, vaf şey. Mən çox... Sən danışmayın, o nə danışır, mən başa düşən bilərəm, Lalə xanım. Bir dəqiqə. Öyrədir camaata tələbələrə məntiqlə danışırdı. Məllimdir və... Nə dedi o? Mən sizdən çox xahiş edirəm. Ruaçkin də vurmuşa, papirəsə oxşayır. Bir dəqiqə, bir dəqiqə. O bizim çox hörmətli ekspertimizdir və sizin belə danışma haqqınız, o bayaq dediyimiz hüququnuz yoxdur. Yoxdur, buyurun. Ortada mənim o qədər pulum gedib, nə danışır, başa düşmək olmur, Lalə xanım. Ay qardaşım, sənin üçün danışır. Deyir ki, necə edək ki, həmin insanları da tapa bilək, niyə etibar etdin, deyir. Yaxşı, etibar etdin, etdin, başa gələn çəkilər, indi nə edək? O qardaş bayaqdan mənim üçün danışır. Yo, mənim üçün danışır, əlbəttə sənin üçün danışır. Çox sağ olsun, sağ ol qardaş, çox sağ ol. İntəzim, sən biraz belə şey elə, biraz belə yola yaxın danış, mən də sənə başa düşürüm. Çox sağ ol. Ərəstun müəllim. Bəli. Zəhmət olmasa. Ayaqqabınızı geyinin ki, sizə verəcəyim xəbər. Mən bir yağım obusundan biraz böyüdü deyə, o görə tutuzuram bilə mən əhqabana. Bizim rejissorlar qulağıma bir söz deyir, onu demək istəyirəm, amma zəhmət olmasa bizi tamaşaçılar izləyir. Üzr istəyirəm, gələm iki dəyə corab giyinəydim, bir dəyə giymişəm düşür. Təşəkkür, çox sağ olun. Əz tamaşaçılarımız mənə indi, baxın, rejissorlarımız bildirir ki, bu məsələdə
adı çəkilən qarşı tərəfin bəzi üzvləri də bizim studiyamıza gəliblər və mən istəyirəm onları dəvət edim. Bir də hadisəyə onların gözü ilə baxaq. Xoş gəlmişsiniz. Gəlin, zəhmət olmasa. Sizi dəvət edirəm studiyamıza. Ey, əznəvələr, nəticələr! Ərəstu müəllim, bunlardır qarşı tərəf. Xoş gördük, Şaxta baba. Xoş gördük. Bunlardır sizə qarşı. Bunlardır, Lalə xanım. Bunlar mənə həm maddi ziyan vurublar, həm mənəvi ziyan vurublar, Lalə xanım. O birisi var, o Foxnik. Lalə xanım, inan, keç oyna, keç oyna. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mənə o çubuqla nə tərəf vurdusa, indiyə kimi mən danışanda ağzımdan şarik çıxır. Mənə çox maraqlıdır. Siz nəyə görə bu yoldaşa qarşı bu cür haqsızlıq etmişsiniz? Dillənin də. Lalə xanım, icazə versədir, sizə bir hədiyəmiz var. Buyurun. Yəni, o Fox-la verəcəm o hədiyəni mən. Həmişə mənim üçün maraqlı olub. Axalay, maxalay, Lalə Azərtəş xanım üçün nəsə o da hədiyəli bir şey. Ay, mən sizə çox təşəkkür edirəm. Zəmanə adamıdır ona görə. Bəli, amma təşəkkür edirəm. Amma burada bunlar o qədər də işə yaramır. Çünki biz haqlının tərəfindəyik. Bəli, mənim tərəfim. Haqsız olanın deyil. Və mənə çox maraqlıdır ki... Yaramır işə bu. Əzizim, mənim sualıma cavab verə bilərsiniz. Onlar gülü biz, yəni, pulla alınmış. Yox, xayiş edirəm, xayiş edirəm. Biz siz, mən bu gülü ona görə verim ki, bizim işimizi aşırdır. Həmişə vurguladığım kimi, burdan yalnız haqlı olan əli dolu gedər. Bəli, əli dolu. Bu qətdən, çaydan, zatdan verərsiniz, onda mən əli dolu ilə bayram vaxtıdır. Çox xayiş edirəm. Efirdən sonra danışsaq olar bunları? Bəli. Şaxta baba, o boyda qarlı yolları aşdın, gəldin ki, bu kişiyə bu cür ziyan yetirəsiz, bayram günüdür. Hamı evində, işində insan gəlib puluna, haradadır bu kişinin pulu? Bu suala cavab istəyirəm mən. Haradadır da? Haradadır mənim pulum? Hanı mənim pulum? Lalə xanım, bunlar mənə həm maddi ziyan vurublar, həm mənəvi ziyan vurublar. O Santa Claus ki, bilirsiniz nədir o? Hələ bu, bu var ya, bu Foxnik, axalay maxalay. Ay, kimi dəqiqədir yan? Axalay maxalay dedi, başıma nə təvirdirsə, indi kimi ağzımdan şarik çıxır. Ay, kimi dəqiqədir yan? Çıxımızdan berikə, cəmatin içində elə mənlə şikayət edirsən, elə bil ki, boşanmışıq, uşaqları sənə göstərmirəm. Nə olub? Bəli, elə bil ki, mən o vəziyyətliyəm. Uşaqları sən mənə göstərmirsən. Mən başa düşürüm, siz ərəvatsınız. Demək olar ki, biz elə bir şeydir. Çox xaç edirəm, Lalə xanım, onları tutun. Əkiyəcək istəyən, əkiyəcək, tutun. Tutun, tutun, tutun. Ayıbdır, Santa Claus-ı, Şaxta baban tutturursan. Bir dəqiqə, bir dəqiqə deyirəm. Lalə xanım. Bəli. Lalə xanım, mən neçə gündür əsəbimdən yata bilmirəm. Mənim əsəbimdən ayaqlarım yerə çatmır. Bir də mənə baxın. Utanmırsan, ayıb-ayıb danışırsan. Utanmıram. Axı dedim, xahiş edirəm, bir dəqiqə. Həm suçludular, həm güclü. O nə deməkdir? Yəni ki, günahkar olu ola, hələ dilləri də var. Bəli, bəli. Həm suçludular, həm nə idi sonra? Güclü. Güclüdürlər. Xahiş edirəm, Lalə xanım, onları tutun. Ey! Lalə xanım, çox üzr istəyirəm, uzun sözün qısası, bir Santa Claus kimi. Necə ki, hər mənə inanırsınız, mən gələm nəvələrimi, nəticələri sevindirirəm. Bir baba kimi mənə inanın. Bax, mən bacanağın zibinlə keçmişəm. Bax, mən onun zibinlə keçdim. Bir dəqiqə, Şaxta baba, mənə maraqlı olan bir məsələ bacanaq hanı? Bacanaq yoxdur, heç... Bacanağı bunun axranası necə vurdursa, heç bilmirəm, ölüb, qalıb, hansı xəstəxanadadır. Haradadır bacanaq? Yalan deyir, Lalə xanım, yalan deyir. Çox xəkim, siz onları tutun, sonra danışaq. Tutun onları. Pulu, pul, o pulları biz itirmişik. Haradadaş, bir dəqiqə. Valla bizdə deyir. Mənim pulum ortada niyə etməlidir bayramı? Bir dəqiqə, bura efirdir, bir dəqiqə. Mən sizə deyim, sən necə olun? Biz pulu gətirirdik. Aha. Dedik ki, o haram pul bizə lazımdır. Bəli. Biz elə bir ki, taksidən düşdük, pul qaldı taksidən. İndi o taksini axtarı tutmaq lazımdır. Taksini tutmaq lazımdır, Lalə xanım. Bax, haramı yiyən odur. O da yoxdur ortalama. İndiki zəmanədə taksidə pul qoyub düşərlər. Şağalladılar, şağalladılar. Yəni, biz nə bilək ki, Lalə xanım, bu işi həll edin burada, papağımdan sizin üçün mənim də aşmaş çıxardaram, yeyərsiniz yeni üçün. Bacanaq haradadır, bu sual mənə çox maraqlıdır. Bilmirəm, mən haradan... Deyirlər ki, sizin əməkdaş vurub. Xeyr, mənim əməkdaşım vurmayıb. Mənim əməkdaşım nədir bəyəm? Nədir? Mənim əməkdaşım vandan bu işvas, niyə girdi? Yirgət buradan. Mən çox xahiş edirəm, bir şəxs ortada yoxdur. Bu şəxsin taliyi bizim üçün çox maraqlıdır. Haradadır bacanaq? Lalə xanım, onlar bu yəqə bizim hamımızı alladırlar. Onlar ekspertləri alladır, tamaşasılar alladır. Tutun onları, çox xahiş edirəm. Bundan utan, Lalə xanım, biz deyirik, pul taksidə qalır. Xahiş edirəm, Lalə xanım. Mən çox xahiş edirəm, bir dəqiqə, bura efirdir. Bəli. Və
Mənim əsəbimdən mənim ayaqlarım yerə çatmır. Bir dəqiqə, mən çox xahiş edirəm. Bura nə məhkəmə zalı deyil, nə hakim deyiləm, nə polis deyiləm ki, kimisə həbs edəm. Amma bildiyim bir şey var. Bəli. Studiyamıza növbəti qonağımız gəlib. Kimsə gəlib. Əməkdaşlarımız deyir ki, bu məhz sizin üçün gəlib. Çox xahiş edirəm, Lalə xanım. Mən Rusiyyətdə evli olmuşam. Birdən oradan arvad, uşağı da götürər, gələr, efirdə görər, məni gələr. Çox xahiş edirəm, çağırmayın. Deyirsən, keçmiş günahların qara-baqara səni izləyər. Bəli, bəli, məndə olur. Bu bayram günü ona imkan vermərik. Bu başqa məsələdir. İndi birazdan üzün güləcək. Amma, çox sağ olun. Amma yalnız onun üçün deyil. Bu şəxs sizin üçün də sürpriz olacaq. Lalxan, bizim arvad uşaq gəlir Moskvadan. Yox. Yox. Siz də mi Moskvada olmuşsunuz? Bir həftə olmuşam orada Lalə xanım. Əzizlərim, deyirəm ki, niyə vaxtında soğanı çox yeyirdiniz ki, indi içiniz göynəsin? Mən növbəti qonağımızı dəvət etmək istəyirəm. Mən sənə dedim, dönər yəndə onun arasından soğanları çıxar. Əşi, mən soğanı çıxartmışdım, burası nə təhər oldu, mən də soğan niyə gəldi bilmədim. Gəlin, xoş gəlin. Əlbəttə gəlin, buyurun, xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Çox sağ olun, Allah. Buyurun, keçin. Ay, üzr istəyirəm, bir dəqiqə gözləyin. Qabədir, siz neydirsiniz? Yox, bir dəqiqə. Ehtiyac yoxdur, hər kəsə... Yox, baxmayacaq. Gəlin, gəlin. Tanıyırsınız mı bu şəxsi? Ha, bu dünənləri mindiyimizdir. Mindiyiniz deyəndə ki, mənim maşınıma minmişsiniz də, yəni məni minəsi diyoruz ki... Yəni, mindiyiniz taksinin sürücüsü bu şəxs. Bəli, bəli. Burada qaldı Lalə xanım, çavadanımız orada qaldı. Pullar da bunlardır, pulları götürüb çıxım aradan. Bircə dəqiqə, aradan çıxan bura gəlməz. Xoş gəlmişsiniz. Xoş kimizə gələr. Lalə xanım, elə bir dünən mən maşını bagajda park edirdim. Dayanacaqda park edirdiniz, bəli. Yox, bagajda. Yaxşı, bagajda park etdiniz, sonra nə baş verdi? Hə, bir də belə arxaya baxdım, gördüm ki, çamadan oradadır. Hə, götürdüm, elə gətirdim. Əslində, mən təsir dairəsində çox təsirli anların şahidi olmuşam, amma bu dəfə mən özüm çox təsirləndim. Sizin heç ehtiyacınız yox idi mi ki, bu pula bunu necə var bura gətirmişsiniz? Ey, Lalə xanım, ey, Lalə xanım. Mənim o qədər problemim var, Lalə xanım, o qədər problemim var. Belə baxdım, pula baxdım. Vicdanıma baxdım, pula baxdım, vicdanıma baxdım, vicdanım ona yol vermədi. Mən sizin vicdanınızı da, bura gəlişinizi də... Yəni, nə dedin ki? Yox, bir dəqiqə, təşəkkür etmək istəyirəm. Hə, Lalə xanım, çox sağ olun. Vicdanınızı da, bura gəlişinizi də, haqqı olan münasibətinizi də alqışlayıram. İnsanlığımı biraz... Elə insanlığınızı da dedim axı, bura gəlişinizi halal olsun sizə. Vicdanımı da deyin, vicdanlı olduğumu deyin. Vicdanı olmayanın burada nə işi var? Çox sağ olun vicdan üçün, çox sağ olun bu davranış üçün. Qeyrətindən də, qeyrətli oğlan kimi belə danışın. Qeyrətli bir oğul kimi, çox minnətdaram mən sizə ki... Lalə xanım, üzr istəyirəm, ailə canlıyam, o da deyin, evdəkər baxırlar, baxmayın. Ailənizə də buradan salam olsun deyirəm. Çox sağ olun. Və təşəkkür edirəm ki, gəldim. Çox əziyyət çəkən atamam, Lalə xanım. Hiss olunur, amma bütün buna baxmayaraq, bütün bu əziyyətlərin fonunda siz ki, qarşınıza çıxan bir çamadan pulu götürüb, təsir dairəsinə gəlmişsiniz. Mən sizin bu addımınızın həqiqətən də təsirindəyəm və sizə çox təşəkkür edirəm. Verin də onu da, çox aşirləm. Uzandığı adamın repartiron verin də, mənim deyə o gözümün. Dünya malı dünyada qalar. O bildiyi. Bizə qalan həmrəli olar. Necə ki, bugün bu insan onu göstərdi. Çox sağ olun. Bəli, insanlıq. İnsanlığından bəz deyin. Və mən ona təşəkkür edirəm. Çox sağ olun. Və bu çamadandakı pul. Çox sağ olun. Çox xahiş edirəm öz sahibinə geri qaytarılsın. Sizə deyil. Yox, sizə deyil. İstəyirəm, barışığa səsləyəm. Bax, bu cür yaxşı addımın qarşısında bir də yaxşı addım atmaq lazımdır. Gəlin, Şaxta babadır. Uşaqlar evdə gözləyirlər. Bu gecəni qoy süfrələr başında, uşaqları əyləndirir. Və təbii ki, mən də, hanı mənim gülüm? Lalə xanım. Çox xahiş edirəm. Tanrım, bəx ki, çox təşəkkür edirəm. Sizi bağışlayan bağışladı. Lalə xanım, mən onları bugünkü günün xatirinə bağışlayıram. Mən sizə çox təşəkkür edirəm və hər zaman müsbət notlarla efirimiz bitər. Çox sevinirəm ki, bu ilin son günü də bu cür nümunəvi bir addımla bitdi. Alqışlarla təsir dairəsi. Həmrək olaq, bir olaq, bir olaq. Çox sağ olun, minnətdaram. Ver də onu, qaytar da mənim. Onu artıq. Qaytar da, xayt edin. Ver də bunu, bayramda, ver də bunu, bu mənim də. O zaman bayramınız mübarək olsun. Bayramınız mübarək olsun. Çox sağ olun, çox sağ olun.
dəyisiydi bundan yaxşıydı. Buna bir xorsluğu deyə almam başıma. Buna bir xorsluğu. Qoy görək, bəlkə burada baxdım gətirdi. Ha, bura 100 min! 100 min utdum, ay cəmat! 100 min utdum, ay 100 min! Ha, qardaş, 100 min utdum, 100 min!